Vətənət də bilirsiniz, tamamilə səhnəni tərk elədi. Niyə? Tamamilə. Nəyə görə? Bilmirəm. Eləməz, o qalmaz sənəmiz. Yo, dünən konkret danışdı. Dedi ki, qutardı, getdi. Mən daha efirlərə çıxmayacağım. Yazıqı da... O qədər onu bezdirdilər, o qədər o insanı. O sənətkardır da o da. Oxuyur da bu insan... Nə bilim, yəni məncə bizim insanlarımız bilmirəm niyə bu müğənniləri çox belə üstünə gedirlər. Yaxşı, bir söz deyim. Ay adi sıravi insanlar, hər kəsə şamil deyil, bəziləri bu atmaca atanlar. Adicə deyirsiniz ki, bir xanım deyir ki, nə deyə o Şəbnəmi canlı doğu? Şəbnəm çox gözəl canlı ifa eləyir, çox da gözəl müğənnidir. Özümü tərifləmirəm, kör-kör, gör-gör. Amma biz olmasaq, keçmişdə o karife, o gözəl müğənnilərimiz olmasa, Məmməd Bağırımız, Sara Qədmovam, siz el şənlikləri, adi bir oğluza, qızıza xeyir iş edirsiniz. Neyinəyəcəksiniz? Elə otur, ye, iç, çıx, get. Müğənnidir sizi deyən, güldürən, müğənnidir sizə əhval ruhiyyəni verən də, bunu niyə həvəsdən salırsınız ki? Niyə bunu həvəsdən salıb bu insanları agresiv sözlərlə, agresiv kometlər, pis kometlər? Siz bilirsiniz ki, Zeynəbin arxada həyatı necədir? Yox, bilə bilmək. Çox da gözəl. Siz bilirsiniz mənim ailə həyatımda necə? Mən, o mənəm, mənəm deyən, ailədə, ay mən həkiməm, müəlliməyəm deyən ailə xanımlarından çox gözəl tərbiyəli, çox da gözəl ailə həyatım var. Amma heç kim bilmir ki, hamı müğənninin üstünə düşür, hamı müğənnidən yapışır. Bir baxın çöldə görün necə həkimlər var, necə müəllimələr var, necə başqa sahədə olan xanımlar. Baxın görün o addımını necə atır. Elə bir mikrofon alıb oxuyuruq deyə, bizim adımız pisdir mi bəyəm? Müğənnilərin çoxu da çox gözəl, o mənəm-mənəm deyən həkimlərdən, müəllimələrdən çox da tərbiyəlidirlər, çox da gözəl ailələri var. Əlbəttə. Əlbəttə müğənnilik sənət. Bizim Könül Kərimovamız var, Nazənin xanım. Baxın, görün, necə gözəl ailələri var. Könül Kərimovanın... O, Nazənin adını çəkdin, laf darıxdım onun üçün. Görün, necə gözəl ailəsinə sağ. Mən elə onlardan ibrət götürürəm. Çoxdan görüşmürəm mən ondan. Çox darıxmışam. Hər kəsə şamil eləmək olmaz. Gələn həftə görüşər inşallah. Elgiz məlim, siz alma, səhv deyirəm. Bilmirsən ki, bu insan doğrudan bu addımı atar ki. Ona görə lazım deyil də. Sənət yanı belədir ki, layiqli insan, ləyaqəti olan insan inşənətdə olsun, tip sahəsində olsun, müəllim olsun, onun buna heç bir adiyyəti yoxdur. Beynində xarablıq, canında xarablıq varsa bu hara getsə neysə eləyəcək. İnsan gələ əxlaqı düzgün olsun. Yəni, mən hər zaman demişəm, siz düz vurguluyursunuz. Yəni, mən bəlkə də efir qarşısında bunu belə deməyim düzgün deyildi. Amma düzgün ona görə dedim ki, yəni, açıldım. Yəni, bizi sosial şəbəkədə bəzi saytlar, bəzi komment yazan özünü tərbiyəli ev xanımı bilənlər yazır. Özdə çox vaxtı da mən baxıram, xanımlar da adama pis şey yazanlar. Onlar şəxsi həyatlarını qura bilməyən çox sual. Yox, çox ailəli insanlar. Onlar həyata qara gözlə baxırlar. Elə ailəli insanlar var ki, gedirlər bəzi salonlara, hansısa bir müğənnə ona pis danışan, ay bu pis. Amma bir həyatı var, çöm, bax ki, özün... Bax, bir də bunu da deyim, Şəbnəm. Mən onların hamısını özümə çox yaxın bilirəm. Elə bilirəm ki, bax, mən elə bir 100 min dostum var, and olsun. Onları məhələ qəbul edirəm, o şəkildə. Onlar da çox son. Mən çox razıyam Instagram dostlarımı. Hərdən onu görsən ki, o yerini çaşan adamlar, görəm ki, bunun yeri bura deyil, uçur gedir. Bax, bu Gülər haqqında, məsələn, görsən ki, şəkilimizi qoyuruq, başına görək. Gülər elə cəmi bir aydır efirə çıxır. Dünya gül götür dünyasıdır. Ola bilər Gülərin bəyən səhvləri ola bilər. Mən başa düşürəm. Axı, bu insan ömründə efirə çıxmayıb, indi hazırlaşıb, jurnalist kurslarını bitirib, uzun müddət qəzetdə işləyib, düzdür? Universitetini bitirmişəm. Universitet qutarıb, ali təhsillidir. Elə bilirlər ki, bizim insanlarımız, mən xaricdən getmir söhbət, eləmirlər. Elə bilirlər ki, bu sosial şəbəkə yaranıbsa, bu koment yaranıbsa, ancaq söhüş yazmalıdır, təhqir yazmalıdırlar. Orada iradı tənqid elə bilərsən, incimirik. Bu başqa şey. Amma insanı o cür elə təhqir eləyirlər ki. Olmaz. Olmaz. İstəsək biz bunu iki gün ərzində biz o şəxsi tapa bilərik. O telefonun adresini də evində. İki gün nədir? Bir saada. Tapmaq mümkündür. Bunu yaradan insan yeri var.